Xanımlar var, evi gözəl təmizləyir. Dillər təmizkardır. Onun əlindən heç yerdə toz qalmır. Ruhla belə davranmaq lazımdır. Ruhla bu dərəcədə davranmaq lazımdır. Uşağa tapşırarsan evi təmizlə, götürər zibili gizlədər xalçanın altında. Ruhumuzda da bəzən biz elə özümüz özümüzü aldadıb gizlədirik ki, təmiz görünək. Gizlətmək olmaz. Qətiyyən olmaz. Ruhumuzun küncündə, bucağında gizlədirik bəzən çirkinliklərimizi. Hövsələmiz olsun, səbrimiz olsun, qəlb evini ciddi təmizləyək. Qəlb barədə təmizkar olaq. Adamlar var, vasvasıdır, təmizkardır. Bir dənə artıq bir şey gördü, onu tez götürməlidir. Qəlbi barədə adam belə olsun. Qəlbi, ruhu barədə belə olsun. Örtbasdır eləməyək ki, təmiz görünək.